Salam əziz izləyicilər. Zabratda iki sotun içində iki otaqlı heyət satılır. Ev kupçaldı. Yenicə təmirdən çıxıb. Zavrat dairəsinə yaxın məsafədə yerləşir. Üçüncüsüdür. 7 daşın üstündə tikilib. Evin 4 bir tərəfi qoşa daşdır. Bura evin koridoru. Mətbəxt. Bura sal. Bura yataq otağıdır. Gördüyünüz kimi demək olar ki, bütün otaqları genişdir. Bu isə digər yataq otağı. Burada hamam tualeti. Ev sahibi hamam tualetin aksesuarlarını da bağlayacaq sabahları. Tam hazır vəziyyətdə təhvil veriləcək. Qiyməti 60.000 manatdır. Real alıcıya qiymət dəyəndirmə ediləcək. ...110 kvadrat deyil. Əlavə məlumat üçün aşağıdakı nömrələrinizdən gələ bilirsiniz.